Verilişin baş sponsoru Alman brandi Bosch. Verilişin sponsoru Coca-Cola. Salam dəyərli dostlar və məni daimi izləyənlər, yenə də evinizdə hazırlaya biləcəyiniz asan, tez və ləzzətli reseptləri paylaşmaq üçün qarşınızdayam. Yenə də bugün çox gözəl bir menyu hazırlamışam və ilk yeməyimiz sevdiyin şorbalardan kartof şorbası, amma sucuklu olacaq. Ardıca dostlarınızın və sevdiklərinizlə bir araya gəldiyinizdə hazırlaya biləcəyiniz büdcəyə çox uyğun olan sobada soğuqlu toyuq qanadları, yanında qarnir olaraq yer kökü püresi və sonda şirinyatımız dadına doyamayacağınız şokolad dolğulu danıt və yaxud da berliner. Hə, hazırsanız, gəlin, yaxın oturun, başlayaq. Əziz dostlar, bildiyiniz kimi ilk öncə uzun sürən məsələlərdən başlayıb. Bu da xəmirimizdir. Xəmirimiz bir balaca uzun mayalanacaq, təxminən 1-2-3 saat. Ta ki, biz digər yeməkləri bişirənə qədər, əlbəttə ki, 1 saatlik bir proqramdır. Amma bilirsiniz ki, gün boyu çəkirik. Onun üçün, yəni öncədən xəmiri hazırlayaq, ta ki, mayalansın, biz digər yeməkləri hazırlayana qədər. Bunun üçün də əlbəttə ki, ilk öncə mayanı aktivləşdirmək lazımdır. 10 qram mayanı əlavə elədim bu cür qabımızın içinə. Şəkər tozu təxminən bir 3 yemək qaşığı əlavə elədim. Bir stəkan təxminən bir 250-700 ya da 170 miliqramlıq. Yəni bilirsiniz ki, stəkanın 170 miliqramlıqdır. İlıq süd əlavə edirəm. Yəni bu yenə də xəmirə görə dəyişə bilər. Və yarım stəkan ilıq su əlavə edirəm. Mayamız burada aktivləşənə qədər biz unu ələkdən keçirik. 500 qram, 540 qram unumuz var burada. Bunu da yaxşıca ələkdən keçirik. Hər daim vurğulayıram ki, əgər ki, gözəl fərq eləmir, istəyirsinizsə, krep hazırlayın, istəyirsiniz, pankeyk hazırlayın və yaxud da pandispaniya, yəni korş hazırlayın. Hər zaman unu ələkdən keçirin ki, yəni həm kövrək olsun, həm gözəl olsun sizin pişmişiniz. Yəni hər daim bu mütləqdir. Qram unun tamamını ələkdən keçirtdim və 2 paket şəkər vanilim var, bunu da əlavə edirəm qabımıza. Burada yavaş-yavaş mayamız aktivləşir və burada 90 qram kərəyağımız var, kərəyağı da ən son əlavə edəcəm. Hələ ki gözləyə bir balaca mayamız aktivləşsin burada. Biraz qarışdırım ki, şəkər tozu qarışsın mayamıza və südlə vurduğumuz suyumuza. Ta ki köpüklər çıxana qədər gözləyəcəyik. Mayamız artıq köpüklənməyə başladı, aktivləşdi deməkdir. Bir çimdik duz əlavə edeyim. Hətta iki çimdik bir balaca çox olsun. İki yumurtamızı əlavə edirik. Öncədən qırdığım maya ilə südün, şəkər və suyun içinə və bu qarışımı əlavə edirəm quru ərzaqlara və mikseri işə salırıq ki, bütün bu gözəl qarışımları yaxşıca qarışdırıb və ələ yapışmayan gözəl bir xəmir əldə edək. Xəmir yavaş-yavaş qarışdı, sıra gəldi çatı kərəyağını da bura əlavə eləyib və yenə də kərəyağı bütün xəmirə qarışsın deyə mikseri işə salmağa. ...3,9 litr həcmli boş Mamseriya 5 mətbəx kombaynı ilə artıq zəhmət çəkmədən İstədiyiniz təamları hazırlaya bilərsiniz. Bu mətbəx robotu hər biri ayrı-ayrılıqda olmaqla çırpma, qarışdırma və yoğurma başlıqlarını özündə birləşdirir.
eyni zamanda həssas tərəzi ilə ərzaqların çəkisini rahatlıqla ölçə bilər və zaman sayğacı ilə da vaxtınızı daha faydalı dəyərləndirə bilərsiniz. Həmçinin bu kombayn sırı çarpmanın qarşısını almaqla mətbəxinizin daima tərtəmiz qalmasını təmin edir. Qabiyon maşında yuyula bilən aksesuarlar sayəsində isə təmizliyi çox rahatdır. Boş mətbəx kombaynlarını elə indi boşhome.com saytına keçid edərək və ya rəsmi distributorlardan da əldə edə bilərsiniz. Həyatı boş kimi yaşa. Xəmirimizi kip bir şəkildə bağladıq, qoyuruq isti yerdə, burada dursun hələlik. Sobanı açdım, gətirdim 180 dərəcəyə, xəmirimizi qoydum orada mayalansın. Dediyim kimi təxminən bir 3 saat. Burada da bu cür gözəl bir toyuq qanadları var. Dediyim kimi büdcəyə uyğun və çox ləzzətli olacaq. Əlbəttə ki, ədviyyatları yanıma qoyuram. Köməkçi qaşıq götürün buradan. Onu da yanıma qoyun və ilk öncə zəncəfirimizi sürtkəçdən bu qədər zəncəfir, yəni 1 kilo toyuq qanadına tam olaraq yetərli olacaq. Bilirsiniz ki, zəncəfir həm faydalıdır, həm də çox ləzzətlidir. Bir balca da acılıq verəcək bizim toyuq qanadlarımıza. Bunu qəşəncə sürtkəçdən keçiririk. Və sıra gəldi, çatdı ədviyyatlarımıza. Duz təxminən bir yarım yeməyi qaşıqdan bir balaca çox. Qırmızı toz biber. Yenə də gördüyünüz kimi təxminən bir yeməyi qaşığı dolu olmasa da bir yeməyi qaşığı qədər əlavə elədim. Qara biber yarım yeməyi qaşığı. Kəkotu yenə də yarım yeməyi qaşığı əlavə elədim. Və sarı kök. Onu da 3-də 1 yeməyi qaşığı əlavə edib. Əlbəttə ki, ədviyyatda sərbəstsiz. İstədiyiniz ədviyyatlardan, sevdiyiniz ədviyyatlardan istifadə edə bilərsiniz. Bir balaca acılı olsun istəyirəm. Onun üçün biraz da pul biber əlavə edirəm. Və biraz da bitki yağı ki, bütün ədviyyatlar yaxşıca toyuq qanadlarına yapışsın deyə ilk başda. Çox az. Təxminən 1-2 yeməyi qaşığı qədər. Və bunların hamısını yaxşıca qarışdırırıq ki, bütün ədviyyatlar toyuq qanadlarına həm yapışsın. Yəni, əslində, belə bir yemək pişirmə qənaətinə gəlsəz, bir gün əvvəlcədən marinatı eləsəz, toyuğunuz pambıq kimi olacaq. Bir gündən, yəni axşamdan eləyirsiniz, səhərə qədər marinatın içində qalıb, çox ləzzətli olacaq dostlar. Və əlbəttə ki, bilirsiniz ki, bu iki aşamada pişən toyuqdur. Toyuq qanadıdır, yəni ilk aşamada yaxşıca ədviyyatladıq, ikinci aşamada isə sos deyəcəyik. Çünki sosu öncədən vırsaq, yəni tomat olsun, tomat əzməsi olsun və yaxud da keçub, barbekü olsun, yəni əgər ki, sobaya qoysaz, toyuqlarınız görsəli yaxşı olmayacaq, yəni yanacaq. Onun üçün ilk başda bu cür ədviyyatlı bişirib, daha sonra soslayıb ikinci dəfə bişirsəz, daha məsləhətlidir. Görürsünüz, yəni görsəli çox gözəl oldu. Əslində, çox asan və eyni qaydada çox ləzzətli bir yeməkdir. Görürsünüz, necə gözəl marinad oldu toyuqlar. Hər bir tərəfinə ədviyyatlar və yağ artıq gəldi. Toyuqları hələlik qoyun, biraz kənarda dursun, burada gözləsin. Ta ki, həm soba isinənə qədər və biz də boş dayanmadan kök püresini, yəni kök əzməsini hazırlamağa başlayaq. Bunun üçün də kökləri öncədən soymuşdum. Yəni, bu şəkildə kökü doğrayırıq. Bilirsiniz ki, kök ümumiyyətlə, yəni bişdikdən sonra çox belə axışqan olur. Onun üçün çox axışqan olmaması üçün, yəni püre halına gəlməsi üçün bir ədədə kartof əlavə edəcəm. Təxminən 1-7-8 ədəd kökə. Ki, püremiz bir balaca, belə deyim də, qarnir halına gəlsin, sos halına deyil. Bu arada qeyd etmək istəyirəm ki, ən sevdiyim və ən sağlam qarnirlardan biridir hazırladığım bu qarnir. Siz də tez-tez evinizdə hazırlayın və rasionunuza əlavə etməyə çalışın. Çünki həqiqətən bilirsiniz ki,
kök həm uşaqlara çox xeyirlidir, həm böyüklərə çox xeyirlidir. Xüsusən də bilirsiniz ki, uşaqlar püre çox sevirlər, yəni əzmə yeməkləri çox sevirlər. Onlar üçün də bu yeməyi hazırlaya bilərsiniz. Bugünkü yeməyimiz də əslində iftara çox uyğun bir yeməkdir. Həm şirniyyatı çox ləzzətli olacaq, yəni doyumlu bir şirniyyat olacaq, həm də ki, şorbası da çox gözəl, sevdiyim şorbalardan biri olacaq və əlbəttə ki, yanında qarniri və əsas yeməyimiz. Qazanımızı su ilə doldurduq, qoyuruq ocağa, burada yavaş-yavaş qaynasın. Artıq sobamız da isindi, sıra gəldi, çatdı toyuq qanadlarını sinin üzərinə düzməyə. Belə bir köməkçi maşa götürək və toyuqların qanadlarını bu şəkildə düzgün sinimizə düzək. Həm çox gözəl atışdırmalıdır həqiqətən, yəni sevdiklərinizlə və yaxud da dostlarınızla bir araya gəldiyinizdə həm film izləyə-izləyə, veriliş izləyə-izləyə gözəl bir açdırmalıq hazırlaya bilərsiniz bu şəkildə. Əslində, çox da asandır və çox da ləzzətlidir. Hər halda Türkiyəyə gəlib gedənlər yəni tez-tez bilirlər ki, Türkiyədə qanatçı, xüsusən də qanatçı restoranları var, hansı ki, menüda ən önəmli şeyləri, yəni ən önəmli korsları, yəni yeməkləri qanatdır. Əlbəttə ki, digər yemək çeşidləri də var, amma ən önəmlisi qanatdır və burada çox populyardır. Yəni, çox, belə deyim, rəğbət görəndir və xüsusən də elə ləzzətli qanad hazırlayırlar ki, yəni inandırım sizi ki, bu hazırladığım qanad onlardan da heç də geri qalmayacaq ki, baxmayaraq ki, onlar şişdə hazırlayırlar. Biz amma sinidə çox ləzzətli bir qanad hazırlayacaq və artıq sobamız hazırdır. Qanadı göndəririk. 180 dərəcə öncədən isinmiş sobaya təxminən bir yarım saatdir. Sobada qanadlar bişənə qədər biz də əlbəttə ki, boş dayanmayaq və bu cür bir qazan qoyuram ocağın üzərinə, altını açıram. Gətirirəm orta alova və bir balaca bitki yağı, biraz da kərə yağı. Kartofumuz və kökümüz də burada bişir və biz də artıq kartof şorbasına başlaya bilərik. 2 ədəd soğan uzun sov doğrayırıq bizim yağımız orada isinənə qədər. Ən sevdiyim şorbalardan biridir kartof şorbası və xüsusən də bol soğanlı olanda çox ləzzətli olur. Və ən son qeyd etdiyim kimi sucuq da əlavə eləyəcək, yəni qızarmış sucuq. Əgər sucuq kim bilmirsə nə olduğunu, yəni Türkiyədə çox yayğın bir kalbasa növüdür əslində, baharatlı, ədviyyatlı və çox da gözəl yaraşır kartofa. Soğanımız hazır, tavamız burada, yəni qazanımız yavaş-yavaş isinir, biraz altını tam olaraq açım. Soğanımızı burada hazır tutaq, bir balaca tavamız istədiyim kimi isinsin. Mən də bu arada kartofları artıq yavaş-yavaş xırdalayım ki, tez bişsin. Əslində bilirsiniz ki, blenderdən keçirdəcək şorbanı, onun üçün nə qədər xırda olsa o qədər tez bişəcək kartofumuz. Keçən həftə çox gözəl bir Türk mətbəxinin yeməklərinin təmlarını hazırlamışdım və xüsusən də ezogelin şorbası
Və əlbəttə ki, əsas yeməyimiz bəyəndili Topkapı toyu çox ləzzətli idi. Və bilirsiniz ki, Ramazan ayındayıq və əlbəttə ki, doyumlu yeməklər və ləzzətli yeməklər hər zaman zövqü oxşayanda onun üçün çox gözəl bir menyu hazırlayırıq hər zamanki kimi və həm asandır, həm də doyurucu, həm də ləzzətlidir. Və bugün də o günlərdən biridir ki, hansı ki, düşünürəm ki, axşama sizin üçün bir fikir olur ki, bugün nə hazırlayayım düşünürsünüzsə, çox gözəl bir menyu fikri oldu sizin üçün. Yəni, kartof şorbası, sucuklu, əlbəttə ki, toyuq qanadı və yanında çox gözəl bir qarniri, kök kartof pürəsi. Yəni, kartofu qeyd etdiyim kimi, yəni mən niyə əlavə elədim ki, kök bilirsiniz ki, axışqandır, kartof bir balaca onu, belə deyim də, qıvama gətirəcək. Yəni, qatı olacaq biraz. Artıq qazanımız da isindi. Soğanları qazanımıza saldıq. Kartofumuzu da yavaş-yavaş doğradıq. Bir kənarda dursun və digər kartofları da eyni qaydada bir balaca incə və gördüyünüz kimi xırda doğrayıram ki, qeyd etdiyim kimi biraz tez pişsin. Xəmirimiz mayalanır. Toyuq qanadları da yarım saatdir qoyduq 180 dərəcəyə sobadadır. İlk öncə ədviyyatı yaxşıca bir qızarsın, daha sonra çox gözəl bir sosla ikinci dəfə 200 dərəcədə təxminən bir 10 dəqiqə pişirəcəyik ki, sos yapışsın və bir balaca parlaqlığı versin bizim toyuqlarımıza. İki ədəd kartof bu qazana tam olaraq yetərli olacaq deyə düşünürəm dostlar. Çünki süddə bişirəcəm kartofu, ilk öncə suda. Bilirsiniz ki, kartofa süd çox yaraşır, süd, kərəyəği. Onun üçün biraz soğanımızı ilk öncə tərlədik. Həcmdə azalsın və biraz qovrulsun. Daha sonra kartofları əlavə edəcək. Amma ilk öncə soğanların altını gör açdım. Və gözləyim bir balaca burada soğanlar qovrulsun. Ədviyyat qabını da yanıma qoyum ki, bilirsiniz ki, kartofa sarı kök çox yaraşır. Onun üçün təxminən yarım yemək qaşığı sarı kök də əlavə edeyim soğan çayə. Həm rəngi gözəl olsun, həm də əlbəttə ki, dadı və faydası. Əla, gördüyünüz kimi soğan çaylar artıq həcmdə azalır. Yavaş-yavaş suyunu bıraxır və buradakı öncədən qoyduğumuz kartofla kök də artıq hazırdır. Sadəcə olaraq suyunu süzmək qaldı. Bunun üçün də belə bir əlcəyə götürdüm və bez, bunun artıq suyunu süzməyin vaxtı gəldi, çatdı. Çox az miqdarda su saxladım burada. Ocağın üzərinə qoyum, ocağın altını tam olaraq bağlayım və blenderla kərəyağı lazımdır mənə. Bir balaca kərəyağı, duzumuzu, istiotumuzu əlavə eləyək. Təxminən bir 3 şimdik duz və biraz da qarabiber. Burada da soğançalar. Görürsünüz, artıq suyunu yavaş-yavaş bıraxır. Biraz da qızarsın ki, kartofu əlavə edək. Biz də buna qədər yavaş-yavaş blenderdan kartofla kökü keçirdək. Biraz qeyd etdiyim kimi kərəyağı ki, həm parlaqlığı versin, həm də dad versin əlbəttə ki, bizim yeməyimizə. Bir balaca dursun.
Bizim soğançalarımız burada yanmasın. Qarışdırmağa davam edəcəyik. Amma ilk öncə kartofları əlavə eləyək çorbamıza. Tam da düşündüyüm kimi kartof tam tamına kifayət elədi. Yəni görürsünüz nə qədər həqiqətən də büdcəyə uyğun və çox doyumlu bir şorba alınacaq. Yəni qazanımız demək olar ki, iki kartofdan tam tamına doldu. Yavaş-yavaş kartofumuz da soğan çayı qarışsın, bir balaca qovrulsun. Ta ki biz püremizi hazırlayıb bitirənə qədər. Xüsusən də blenderdan çox keçirdirəm gördüyünüz kimi püreni ki, tam həll olunsun, içində heç bir dənəcik qalmasın, mən tam belə deyim də püre halına gəlsin, əzmə halına gəlsin ki, içində heç bir dənəcik olmasın. Nə qədər çox qarışdırıram, gördüyünüz kimi bir o qədər çox parlaqlıq əmələ gəlir bizim bu qarışımızda. Yəni bu da çox önəmlidir, yəni parlaqlıq xüsusi bir görünüş verəcək bizim püremizə. Və burada artıq kartofumuz da bir balaca qovruldu və sıra gəldi, çatdı buna suyu vurmağa ilk öncə. Daha sonra süt də əlavə eləyəcək. İlk öncə suyu vurum ki, kartoflar bir balaca bişsin. Ümumiyyətlə, diqqət etdiyisə, süddə ərzaqlar daha belə az pişir, nəinki suda. Məsələn, mən lapa hazırladığım zaman, yəni kaş hazırladığım zaman da ilk öncə bir balaca suda qaynadıram, daha sonra süd əlavə edirəm, çox az suda, daha sonra süd. Bu düyü üçün də geçərlidir, manna üçün də geçərlidir, girkules üçün də geçərlidir və kartof üçün geçərlidir. İlk öncə suda bir balaca ədviyyatları vuraq, bizim kartoflarımız, soğançalarımız biraz pişsin. Daha sonra süd əlavə edəcəm ki, bilirsiniz ki, süd kartofa çox yaraşır. Xüsusən də şorbamıza çox yaraşacaq. Və diqqətinizi bura cəlb eləmək istəyirəm ki, görürsünüz nə qədər çox blenderdan qarışdırılır, o qədər çox parlaqlıq əmələ gəlir ki, bu da çox həm ləzzətli görsənir, həm də görsəl olaraq inanılmaz gözəldir. Bir şeyə də diqqətinizi yetirmək istəyirəm ki, dostlar, görürsünüz ki, mən çuğun tavalardan istifadə edirəm, yəni döküm tavalardan istifadə edirəm ki, bunlar, belə deyim də, blender bunları cızmır və içində heç bir plastik əmələ gəlmir. Əgər ki, siz də, məsələn, belə tavalardan istifadə eləsəz, belə qazanlardan istifadə eləsəz, blenderi istifadə edə bilərsiniz. Amma yox, əgər ki, sizin qazanınız teflondur, o zaman başqa bir qazana və yaxud da qaba öz ərzaqınızı boşaldın, yəni kök olsun, kartof olsun, orada blenderdan keçirin ki, yəni zərərli maddələr içinə qarışmasın. Püremiz artıq hazırdır. Həm qıvamı, həm rəngi, həm görünüşü çox ləzzətli görsənir. Qazanın qapağını qoyuruq. Qoyuruq kənarda biraz dursun burada, çünki hələ digər yeməklərimiz hazır olmayıb, onları da tam hazır eləyək. Kartofumuz yavaş-yavaş bişsin burada şorbamız üçün. Qanatlar az qaldı, artıq saniyələr qaldı çıxmasına. Onlar da çıxdıqdan sonra biz yavaş-yavaş sousun hazırlığını başlayayım. Qanat da hazırdır. Gördüyünüz kimi, of, of, of. Çox gözəl görsənir. Sobamızı gətirirəm 200 dərəcəyə və yenə də sobamız burada çalışsın. Biz toyuqları soslayana qədər. Baxın necə gözəl görsənir. Yəni yanmayıb, amma çox gözəl qızarıb. Yenə də götürüm yanıma belə bir maşa. Bunları görürsünüz, yəni sizə göstərmək istəyirəm. Və maşa mənə hələ lazım olacaq. Çox gözəl bişib demək olar ki bunlar. Qoyuram burada kənarda dursun. Ta ki, mən sousu hazırlayana qədər. Sous üçün də qeyd etdiyim kimi, biraz keçub. Yəni, acılı keçubdan da istifadə edə bilərsiniz, əgər ki, belə deyim də, uşaqlar yeməyəcəksə bu qanatları və yaxud da sizin övladlarınız da acılı sevirsə, bir balaca da acılı edə bilərsiniz. Biraz xardal
təxminən bir yeməyi qarşılıq qədər kifayət eləyəcək. Və bal. O da təxminən bir 3 yeməyi qarşılıq qədər. Və bunların hamısını çox gözəl qaşıq vasitəsilə qarışdırırıq. Hər halda keçimiz biraz az oldu, biraz da əlavə edin keçibi ki, sosumuz bol olsun. Qanadları dənə-dənə göndəririk sosumuzun içinə. Çox gözəl soslayırıq. Bu şəkildə çalışın, üstünüzü batırmayın və yaxud da qaşıq vasitəsi ilə ta ki, bütün qanadlara sos bol-bol yapışsın və yaxşıca bulasın. Həla. Qanadlarımızı sosda buladıq. Hər tərəfini bişirməsini istəyirsinizsə, belə bir qab var. Hər bir sobada belə bir qab mövcuddur. Izqara qabıdır bu və bütün qanadları bu şəkildə ki, hər tərəfdən yaxşıca qızarsın deyə yığırıq belə bir qabın üzərinə. Həm altı, həm üstü yaxşıca qızarsın deyə. Mən də oruç duram, yəni bu hazır, inanın mənə ki, artıq məni iştaha gətirdi. Səbirsizliklə iftar saatini gözləyəcəm. Yəni, iftar saatində bunu hazırlasaq, əlbəttə ki, daha məsləhətdir. Və bu sosu atmayın, bu sosu daha sonra da istifadə edə bilərsiniz. Heç bir zərəri yoxdur bunun. Yəni, kartofla, qızarmış kartofla yiyə bilərsiniz və yaxud da peynirli gözəl bir kartofla yiyə bilərsiniz. Və artıq bizim qanadlarımız sobaya göndərilmək üçün hazırdır. Bunu da göndəririk sobaya. 10 dəqiqəlik ta ki, üzü qızarana qədər. 200 dərəcədə də sobada 10 dəqiqə kifayət eləyəcək. Boş seriya 8 sobaları ilə istənilən təamı rahatlıqla hazırlayın. Avtopilot 10 ilə təchiz edilmiş bu sobalarda əvvəlcədən təyin edilmiş hazır bişirmə proqramları sizi əsli şefə çevirəcək. İngridiyentləri hazırladıqdan sonra 10 müvafiq proqramdan birini seçin və yeməyin çəkisini əlavə edin. Boş sobası avtomatik olaraq geri qalan hər şeyi müəyyən etsin. Sizə isə sobadan hazır yeməyi çıxarmaq qalsın. Boş sobalarını elə indi boşhome.com saytını keçərək və ya rəsmi distributorlardan da əldə edə bilərsiniz. Həyatı boş kimi yaşa. Kartof şorbasının kartoflarını bir yoxlayaq, baxaq, görək. Bir balaca yumuşalma var, amma hələ də biraz pişməlidir. Onun üçün biraz bu burada pişsin. Artıq biz xəmirimizi yoxlayaq, baxaq görək xəmirimiz nə vəziyyətdədir. Çox gözəl. Gördüyünüz kimi mayalanıb, iki qat olaraq xəmirimiz qalxıb. Yanıma unu qoyum və yavaş-yavaş başlayaq donatın hazırlığını. Taxtanı ilk öncə unlayıram. Xəmirin streçini açaq. İki dəfə mayalandıracaq biz xəmiri. Görürsünüz, yəni çox gözəl mayalanıb. Çalışıram, elə eləyim ki, xəmir yatmasın. Burası həqiqətən çox önəmlidir, dostlar. Yəni, bu cür xəmiri görürsünüz, yəni yuvarlaqlar belə çıxır. Bu şəkildə əlimizlə düzləşdirərək bir balaca yenə un əlavə edeyim. Və yavaş-yavaş xəmirimizi çox
ince değil. Elimizle bir bağlaca kalın bir şekilde düzleştiririk. Bu arada sobanın da sesi geldi. Baha göre bizim kanatlar ne vəziyyətdədir. Of, of, of. Görüntüye bakın siz. Çok güzel kızarıb. Bunlar burada hələli dursun. Bir balaca sobanın ağzını açım. Ve yavaş yavaş. Yani berliner aslında formasında kesici. Bilirsiniz ki kanatlar yuvarlak ortasında delik var. Bu ise bu şekilde yuvarlaklar keseceği. Bu cür yuvarlaklar kesirəm. Önceden hazırladığım yağlı kağızdan bir, belə bir sini şeklinde bir şey koyaq ve bu yuvarlakları bu şekilde tahtamıza veya sinimize düzey. Çok doyumlu ve çok lezzetli bir desertimiz olacak. Eğer ki yağdan kaçınırsınızsa çok lezzetli çıkır. Ben yağda olanı daha çok seviyorum. Qalan xəmiri də yenə də yaxşıca gündə halına salırıq. Və yenə də əlimizlə açırıq. Görürsünüz, yani əməlli başlı həqiqətən büdcəyə uyğun və çox gözəl bir şirinliyatımız hazırlanacaq. Bunları da kənara yığaq və eyni qaydada qalıq xəmiri də israf etmədən eyni işləmi təkrar edirik. Xəmirimiz burada hələli yavaş yavaş ikinci dəfə mayalansın. Biz də boş dayanmadan ocağa qoyaq bizim qabımızı. Altını orta alovda açıram və biraz bol bitki yağı əlavə edirəm. Ki donatın hər iki üzü, yəni berliner dediyim kimi deyə bilərsiniz, donat deyə bilərsiniz, hər iki üzü burada qızarmağa macal tapsın. Yağımız burada yavaş yavaş işlenene kadar biz kalan xəmirimizi de kesek ve hazırlayaq. Dəmir vasitəsilə kəsirəm mən dostlar. Gördüyünüz kimi qərib vasitəsilə, ama siz isterseniz stəkanla da kəsə bilərsiniz ki daha önce bu donatları hazırlamıştım size, reseptini vermiştim, ama YouTube'da ve verilişlerde çok geride kaldı. Onun için yine de bu resepti hem tekrarlamak için hem de ki çok sevdiğim için sizlere tekrar edirəm. Bu xəmirləri biraz gözləyəcək ki biraz daha bunlardan çok mayalansın. Çünkü bilirsiniz ki bunların yani önceden hazırladığım xəmirləri hiç belə deyim də izin vermədiyi ki mayası yatsın.
ki, içindəki buruqlar əmələ gəlməsin, yəni dənəciklər, buruqlar əmələ gəlməsin. Amma bilirsiniz ki, bunu bir neçə dəfə kündəni birləşdirdiyi, onun üçün bu xəmir bir balcı özünə gəlməlidir. Onun üçün bunları biraz burada qoyun və bunlar burada ikinci dəfə mayalanana qədər keçək kartof şorbamıza. Artıq kartof şorbasının da kartofları istədiyim kimi yumuşadır. İlk öncə südü əlavə eləyək. Bir litrə yaxın südümüz var burada. Tam-tamını, hamısını əlavə elədim. Duz və əlbəttə ki, qarabiber. 3-4 çimdik duz. Bir tutum qarabiber və ya mərdanədən də bu şəkildə ətirli biber vura bilərsiniz. Əla. Südümüz də yavaş-yavaş qaynara düşsün. Biz də o vaxta qədər gözləyək ki, yağımız istiyə düşsün. Bunu da necə yoxlayaq, hər zaman sizə göstərmişəm. Yenə də göstərmək istəyirəm ki, taxtanı salırıq. Görürsünüz, hələ ki, yuvarlaqlar, yəni çıxmır. Taxtanın kənarında, belə deyində, boşluqlar, yuvarlaqlar çıxmağa başlayacaq. O da o demək olacaq ki, yağımız artıq hazırdır. Gözləyək ki, yağımız hazır olsun ki, biz xəmirlərimizi bişirməyə başlayaq. Artıq gördüyünüz kimi taxtadan yuvarlaqlar, yəni yağ artıq fışqırmağa başladı. O da o deməkdir ki, yavaş-yavaş xəmirlərimizi özümüzdən kənara yağa buraxa bilərik. Danıtlar yavaş-yavaş görürsünüz şişməyə başladı. Belə bir maşa götürürük və maşa vasitəsilə danıtları çeviririk. Görürsünüz. Yəni, çox gözəl qızarıb, ilk üzü, ikinci üzündə eyni qaydada qızardaq. Yəni, yumuşacıq, havalı, çox gözəl bir danıtlar alınır. Rəngə baxın, dostlar. Danıtlarımız yavaş-yavaş burada qızarır. Görürsünüz, hər iki üzdən qızardı və sıra gəldi, çatdı bu gözəlliyi çıxartmağa. Salfet qabımızın üzərinə yığırıq ki, yağı süzülsün. Qoxusu inanılmaz gözəldir, dostlar. Çox gözəl qoxusu var. Of, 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 of. Tam da iftar süfrəsinə yaraşacaq bir şirniyyat oldu. Və eyni qaydada digər xəmirlərimizi də hər iki üzdən qızardırıq. Yağı kontrollü bir şəkildə gedin, çünki yağınız çox isinməsin, çox da soyuq olmasın. Yəni, çünki çox isinərsə, danıtlar yanar, çox soyuq olarsa, bişməz. Yəni, istədiyiniz kimi qızarmaz və şişməz. Bir qabımız artıq hazırdır, çox üst-üstə yığmaq istəmirəm. Şorbamız da yavaş-yavaş, çox qaynasın istəmirəm, yavaş-yavaş qaynara düşür. Kartofumuz tam-tamına demək olar ki, bişib. Sadəcə olaraq, birazdan danıtları bişirib, şorbamızı da blenderdən keçirəcəyik. Əla, bunlar da istədiyim kimi qızardı. ...540 qram xəmirdən, yəni undan tam-tamına 24 dənə danıt oldu. Yəni bu ölçülərdə gördüyünüz kimi çox da gözəl görsənir. Və sıra gəldi, çatdı. 2 stəkan şəkər tozu qabımıza əlavə eləyib. Və 2 yemək qaşığı darçını qarışdırmaq ki, bunda bulayacaq. Qaşıq vasitəsilə bu qarışımı yaxşıca qarışdıraq. Əgər ki, darçın sevirsinizsə, yəni... Mənim kimi çox gözəl, iştah açıcı və ləzzətli bir danıstar olacaq. Əla. Bu cür bir qarışım hazırladıq və öncədən
dükkanda satılan şokolad yağı, yani bu cür bir şokolad sousudur. Ve bunları da yavaş yavaş donutların içine dolduraq bu şekilde. Yani istesez alttan da doldura bilirsiniz veya da kenarlardan dolgu eləyə bilirsiniz bu şekilde. İçini veyahut da bu cür, yani siz özünüze rahat bir şekilde bol bol doldurursunuz ve bu cür şekerde batırırsınız ve donutlar artık hazır sayılır. Bu cür yığırıq yanımıza. Dostlar, şirniyatımız hazır. Şorbamızı sadece olarak blenderdan keçirdəcəyik ve yavaş yavaş masanı düzməyin vaxtı geldi çatdı. Verilişin sponsoru Coca-Cola. Doğmalarımızın ətrafında keçirdiyimiz hər an həyatımıza yepyeni duyğular gətirir. Ailə üzvlərini iftar süfrəsi arxasına toplayan dəyişilməz dad isə illərdir Coca-Cola'dır. Coca-Cola məhsul çeşidləri hər zövqü oxşayaraq, kiçikdən böyüyərək hər kəsin sevimlisinə çevrilir. Hər zaman süfrələrimizin qonağı olur. Hər kəsin ürəyinə yol tapan bu məşhur dadla siz də özünüzü və yaxınlarınızı sevindirin. İftar süfrələrinizi Coca-Cola ilə bəzəyin. Çünki əsl möcüzələr Coca-Cola ilə başlayır. Əziz dostlar və artıq gəldik bugünkü verilişimizin də sonuna. İlk öncə hər birinizi yenə də bu gözəl Ramazan ayının gəlməsi münasibəti ilə təbrik edirəm. Hər birimizə bu rəhmət dolu 11 ayın sultanı olan Ramazan ayı bol bağışlanma, xeyir və bərəkət nəsib eləsin. Anladığınız kimi yeməklərin dadımını saxlayıram iftardan sonra. Ümid edirəm ki, sizin üçün də iftara hazırlıq etməyə bugünkü menyu həm fikir verər, həm də axşam ailəniz və sevdiklərinizlə birlikdə bu yeməklərdən hazırlayıb iftar süfrəsində nuş edərsiniz. Allah hər birinizi qorusun, ruzu bərəkətiniz bol olsun. Gələn həftəyə dək sizlərlə sağollaşıram. Verilişin baş sponsoru Alman brendi Bosch. Verilişin sponsoru Coca-Cola.